Cenab-ı Mükür Azerbaycan'a hoş gelmişsiniz. Seferiniz neyle bağlıydı? Well, this time Azerbaycan Customs has launched a... Çok sağ olun. Aslında bildiğiniz kimi Azerbaycan gömrüğü çok vacib bir layihaya təkan verib, vacib bir layihanın açılışını elan elədi. Bu da 8 ölkəni əhadə edəcək orta dəhliz layihəsidir. Və bu orta dəhliz layihəsində 5 mərkəzi Asiya ölkəsi, Cənubi Qafqaz ölkələri və Türkiyə iştirak edəcək. Orta dəhliz layihəsində bildiyiniz kimi biz məlumat mübadiləsini aparmalıyıq və məlumat mübadiləsinin aparılması üçün biz müəyyən verilən və məlumatları bölüşməliyik və bunun üçün vahid məlumat portalı yaradılacaq və bu məlumat portalı vasitəsilə həmin dövlətlərin gömrük orqanları bir-birləri ilə məlumatları mübadilə edə biləcəklər. Custom administrations along the mid corridor. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin son zamanlar xüsusi diqqət mərkəzində saxladığı əsas mövzulardan biri orta dəhlizdir. Həm ilin əvvəlində Azərbaycan telekanallarına verdiyi müsahibədə İlham Əliyev bu məsələyə çox ciddi yer ayırmışdı və eyni zamanda Davos'da bu mövzu müzakirə olundu və indi də siz bu mövzunun düz mərkəzindəsiniz. Hər halda orta dəhliz birbaşa gömrüklə bağlıdır. Gömrük xətləri ilə bağlıdır. Bu baxımdan bir peşəkar olaraq rəyinizi soruşmaq istəyirəm. Nə gözləyirsiniz bu layihədən? Ümumiyyətlə, Azərbaycanın bu sahədə təşəbbüsünü, region ölkələrinin bu sahəyə verdiyi dəstəyi, səyləri necə qiymətləndirirsiniz? Yes, sure. Actually, I met President Aliyev in January. Bəli, siz düzgün buyurmuşsunuz. Bu il Prezident İlham Əliyevlə mən iki dəfə görüşmüşəm. Yanvar ayında Davos'da, fevral ayında Münhendə. Və həmin görüşlər əsnasında biz onunla orta dəhliz mövzusunu müzakirə etmişik. Bildiyiniz kimi, Ümumdünya Gömrük Təşkilatı üçün orta dəhliz mövzusu həddən ziyadə mühümdür. Çünki bildiyiniz kimi, bu layihədə iştirak edən 5 Orta Asiya dövlətləri birbaşa dənizə çıxışı olmayan ölkələrdir və onlar öz yüklərini həmin dəhliz vasitəsilə daşınmasında maraqlıdırlar və digər bölgələrdə yerləşən ölkələrlə münasibətlərin qurulmasında maraqlıdırlar. Fərqi yoxdur. Bu yüklər hansı yolla götürülür, amma əsasən burada dəmir yolları istifadə olunur və Azərbaycan bu səpkidə ilk təşəbbüsü öz üzərinə götürdü və bu da möhtəşəm bir yanaşmaydı. Niyə görə? Çünki istənilən halda Orta Asiya dövlətlərini tərk edən yüklər Xəzər dənizi və Azərbaycandan keçməklə Gürcüstana çatdırılırlar və daha sonra Türkiyə və Avropa İttifaqına yönəlirlər. Odur ki, Azərbaycan bu səpkidə təşəbbüsü öz üzərinə götürüb və cənab prezident bununla bağlı fikrini açıq ifadə etdi. Bildiyiniz kimi, Orta Asiya dövlətləri öz yüklərini ötürdükdə müvafiq yüklərlə bağlı məlumatları paylaşmalıdırlar. Fərqi yoxdur bu. Dəmir yollarla ötürülən yüklərdir və digər nəqliyyat vasitəsi ilə ötürülən yüklərdir, amma istənilən halda bu dövlətlər üzərində təchizat zənciri əsnasında keçən yüklərlə bağlı məlumat olmalıdır və bu zaman bir çox risklər qiymətləndirilməlidir. O malların xarab olması riskidir və digər risklərdir. Məhz ona görə bizim üçün bu layihə həddən ziyadə əhəmiyyətlidir. Corridor is appreciated by all countries alongside that route. Azərbaycan Respublikasının prezidenti bu təşəbbüsü üzərinə götürdü dediniz və bu belədir. Ümumiyyətlə, Azərbaycan prezidenti risk etməyi sevir və bir sıra monumental layihələrin altına çiyin verib. Amma gəlin razılaşaq ki, bu layihə yalnız Azərbaycandan ötürü maraqlı deyil. Bu baxımdan, Ümumdünya Gömrük Təşkilatı bu layihəni nə dərəcədə dəstəkləyir? What I like the idea of Mr. President is that it is a very inclusive approach. Bəli, düzgün buyurdunuz. Əslində biz cənab prezident İlham Əliyevin ideyanı çox bəyəndik. Çünki cənab prezident özü qeyd etmişdi ki, bu çox inklüziv bir ideyadır. Bu inklüziv yanaşmaya əsaslanan bir ideyadır. Və bu orta dəhliz vasitəsilə nəinki Azərbaycan, Qazaxıstan, habelə Gürcüstan və Türkiyə bir yol üzərində birləşəcək. Həmçinin
Cənab Prezident təklif etmişdi ki, bu orta dəhliz nəinki yüklərin daşınması və yaxud tranzit üçün istifadə olunsun, həmçinin həmin ölkələrin inkişafına təkan versin. Bildiyiniz kimi, biz Mərkəzi Asiya ölkələrinin inkişafını dəstəkləyirik və bu yanaşmanı biz həqiqətən də bəyənirik. Bundan başqa, Cənab Prezident Gömrük Komitəsinə və Dünya Gömrük Təşkilatına böyük dəstək verir. Bildiyiniz kimi, Azərbaycan Avropa və Asiyanı birləşdiriləcək logistik hub-ın mərkəzi kimi düşünür və bu səpkidə böyük bir iş aparılır və bildiyiniz kimi biz bir çox dəstəyi göstəririk və öz növbəsində qeyd etməliyəm ki, Ümumdünya Gömrük Təşkilatı da müəyyən fəaliyyətləri dəstəkləyir. Misal üçün, ola bilsin ki, məlumatınız var ki, biz standartları müəyyənləşdirən təşkilatıq, biz standartları formalaşdıran təşkilatıq və bu səpkidə biz əlbəttə ki, bu dəhliz üzərində yerləşən ölkələri və bu prosesdə iştirak edən ölkələri standartların işlənib gətirilməsi, ərsə gətirilməsi, işlənib hazırlanması baxımından dəstəkləyə bilərik və bundan başqa biz qanunvericiliyin harmonizasiyanı, ahəngləşməsini dəstəkləyən bir təşkilatıq və bu səpkidə bir çox işləri görürük. Əlavə olaraq bildiyiniz kimi yeni texnologiyaların istifadəsi və mənimsənilməsi də çox vacib bir məsələdir və rəqəmsal texnologiyaların istifadəsi məsələləri də var və biz bir çox səpkidə bu layihələri dəstəkləyirik və ilk addım olaraq bildiyiniz kimi prosedurların asanlaşdırılması və rəqəmsallaşması gedəcək, daha sonra texnologiyaların və gömrük işin asanlaşdırılması gedəcək və əlavə olaraq qeyd etməliyəm ki, Ümumdünya Gömrük Komitəsi insan resurslarının təkmilləşdirilməsi və yetişdirilməsi sahəsində də puxtələşib. Biz potensialın artılması, habelə bilik və bacarıqların artılması sahəsində çalışırıq və öz dəstəyimizi veririk. Beləliklə, gördüyünüz kimi burada böyük bir potensial var və biz Ümumdünya Gömrük Təşkilatı olaraq bu cür layihələri dəstəkləyirik. Contribute to this corridor of development. Bizim sizinlə bundan əvvəlki görüşümüzdə siz mənə dediniz ki, Azərbaycanın gömrük orqanlarında aparılan islahatları ciddi müşahidə edirsiniz və hətta yadımdadır, siz səhv eləmirəmsə Mərkəzi Asiya Respublikalarından birinə səfərə hazırlaşırdınız. Və hətta demişdiniz ki, sizin islahatlarının modelini orada bir nümunə kimi təqdim edəcəm. Necə işləyirsiniz Azərbaycanla və islahatların gedişindən bugün razısınızmı? Bəli, siz düzgün buyurdunuz. Mən Türkmənistana qonşu ölkəyə səfərə hazırlaşırdım və bu səfər 2019-cu ildə pandemiya başlamazdan öncə baş vermişdi. O zaman mən o ölkəyə səfər edərək, o vaxtki prezident, hazır ki prezidentin atası olan şəxslə görüşdüm və Azərbaycan təcrübəsi haqqında ona söylədim və dedim ki, Azərbaycan logistik hub olmağa niyyətlidir və o vaxtki cənab prezident mənə diqqətlə qulaq asdı və dedi ki, Türkmənistanın da bu səpkidə köməyə ehtiyacı var və dəstəyə ehtiyacı var və onlar həqiqətən də istərdilər ki, Azərbaycanın təcrübəsi onların ölkəsində də təşkil olunsun və mənimsənilsin və bu səpkidə biz onlar üçün bir silsilə təlimlər və seminarlar təşkil etdik və əlavə olaraq mən deməliyəm ki, o zaman səfər edən nümayəndə heyətinin tərkibində Azərbaycan nümayəndələri də olub, çünki bu sanki təcrübə mübadiləsi bir səfər idi və həmçinin siz bilirsiniz ki, Azərbaycan və Türkmənistan mədəniyyət cəhətdən çox yaxın, bir-birinə çox yaxın ölkələrdilər və lingvistik baxımından da onların dilləri bir-birindən çox bənzəyir və beləliklə Türkmənistan bu prosesi başlamışdı və gömrük islahatlarının həyata keçirilməsi üçün külli miqdarda vəsait ayırmışdı və tutaq ki, Türkmənbaşı limanına çox sayda sərmayə yatırmışdı. Gömrüklə bağlı islahatlar başlanmışdı və qeyd etməliyəm ki, Azərbaycan təcrübəsi nəinki Türkmənistan, digər Mərkəzi Asiya ölkələrində də istifadə olunmuşdu. Çünki bir çox ölkələr əslində logistik hub olmağa niyyətlidirlər və
Bu da öz növbəsində qeyd etməliyik ki, regional inkişafın təməlini təşkil edir. Azərbaycan özünə məxsus bir model yaradıb və digər ölkələr Azərbaycanın təcrübəsindən yararlanmaq niyyətindədirlər. Onun təcrübəsinə müəyyən mənada təqlid etmək niyyətindədirlər və məhz buna görə mən deməliyim ki, xüsusilə də burada rəqəmsal platformanın yaradılması böyük rol oynayır. That was yesterday's meeting to agree on having a common digital platform. Biz sizinlə müsahibələrimizdə pandemiyanın müxtəlif mərhələlərini müzakirə eləmişik. 2021-ci ildəki müsahibəmizdə pandemiya özünün pik həddində idi. Təbii ki, ona uyğun suallar verilmişdi sizə. 2022-ci ildə pandemiya yavaş-yavaş tənəzzülə gedirdi, amma hələ bitməmişdi. Ona uyğun suallar vermişdim sizə. Bugün 2023-cü ildə artıq pandemiya müəyyən keçmiş mərhələsini yaşayır. Yəni, artıq biz post-pandemiyadan danışa bilərik. Post-pandemiya dönəmində gömrük orqanlarının fəaliyyət istiqamətləri barədə nə düşünürsünüz? Through the pandemic we experienced that it is risky. Əslində nəzərinizə çatdırmalıyam ki, pandemiya əsnasında gömrük orqanları çox böyük təcrübəyə malik oldular. Çünki biz gördük ki, yalnız bir istehsal mənbəyə və yaxud marşruta etibar etmək konkret olaraq düzgün deyil. Siz gördünüz ki, tutaq ki, tibbi maskalar, cərrahiyyə maskalar əsasən bir istehsalat mənbədən çatdırılırdılar və təchizat zəncirində müəyyən problemlər yarandıqda biz hamı müşahidə etdik ki, maska təchizatı ilə bağlı necə də böyük problemlər var. Odur ki, biz başa düşdük ki, əslində bir neçə istehsal mənbəyi olmalıdır və yaxında yerləşən istehsal mənbələrindən biz yararlanmalıyıq və həmçinin biz təchizat zəncirinin davamiyyəti və dayanıqlığı haqqında danışmalıyıq və bu da başqa bir öyrəndiyimiz bir dərs idi. Biz buna hazırlıqlı olmalıyıq. Çünki bir çox hadisələr baş verə bilər. Misal üçün, gördüyünüz kimi hal-hazırda nəinki pandemiya, həmçinin Ukraynada müharibə davam edir. Türkiyədə dəhşətli bir zəlzələ baş vermişdi və belə bir öncədən proqnozlaşdırılmayan məqamları biz hər zaman nəzərə almalıyıq və buna hazırlıqlı olmalıyıq və biznes davamiyyətinin təşkil olunması üçün biznes davamlığı planı tərtib olunmalıdır. Və əlavə olaraq yadınıza salmaq istəyirəm ki, rəqəmsallaşma çox böyük bir əhəmiyyətə malikdir. Çünki yadınızdadırsa, biz pandemiya zamanı bir-birimizlə əyani şəkildə görüşə bilmirdik. Amma rəqəmsallaşma sayəsində biz bir çox fəaliyyətləri icra etməyə müvəffəq olduq və bundan başqa biz hazırlıq mərhələsinə varid olmalıyıq və əlavə olaraq hazırlıqla bağlı təlimləri təşkil etməliyik. Bildiyiniz kimi Bakıda Ümumdünya Gömrük Təşkilatının regional təlim mərkəzi yerləşir və Azərbaycana və digər Avropa ölkələrinə onlar təlimləri təşkil edirlər və bu təlimlərin əsnasında həmçinin gömrük orqanlarının müəyyən ssenarilərə hazırlıqlı olması ilə əlaqəli məsələlər vurğulanır. Əlavə olaraq mən həmçinin qeyd etməliyəm ki, biz iqtisadiyyatın yaşıllaşması haqqında söhbət açmalıyıq. Xüsusilə də Ukraynadakı müharibə fonunda cərəyan edən hadisələrlə əlaqəli olaraq biz yaşıl energetika haqqında söhbət açmalıyıq və bu da öz növbəsində yaşıl iqtisadiyyat və yaşıl ticarətə gətirib çıxartmalıdır. Amma yenə də vurğulamalıyam ki, bu səpkidə əsas məsələ rəqəmsallaşmadır. Rəqəmsallaşma açar məsələdir. Odur ki, biz ola bilsin ki, rəqəmsallaşma vasitəsilə fiziki olaraq hansı gömrük orqanına müraciət etməməli olacaq və biz distant şəkildə bir çox əməliyyatların icrasına müvəffəq olacaq. Digital technology. So, customers should adapt to this new world. Bilirsiniz ki, Azərbaycanda Bahar bayramıdır, Noruz bayramıdır. Bu bayram Azərbaycan xalqının ən müqəddəs bayramlarından biridir. Bu münasibətlə sizə, evinizə, təmsil etdiyiniz dövlətə, ölkəyə, bütövlükdə dünya gömrüyünə ruzi bərəkət arzuluyuruq, halal ruzi bərəkət arzuluyuruq və bir də bilirəm ki, 2023-cü il sizin Ümumdünya Gömrük Təşkilatının baş katibi postunda
sonuncu ilinizdi. Ona göre de isterdim böyle bir sual verim. Daha çok yoruldunuz yoksa daha çok razı kaldınız, daha çok memnun oldunuz? Aslında farkı yoktu. Her hansı bir üzv ülkesine sefer ettikdə, xüsusilə də Azərbaycana qeyd etməsini, mən sanki həmin ölkədən enerji alıram və buna görə öz minnətdarlığımı sizə bildirmək istəyirəm. Həqiqətən də mən çox şadam ki, öz vəzifəmdə 15 il katib kimi keçirmişəm və sizə ən xoş arzuları çatdırmaq istəyirəm. Bütün arzular, ən xoş niyyətləriniz Çin olsun. Həqiqətən də mən buraya təşrif buyurduqda sanki enerji alıram. Sizə buna görə minnətdaram və Novruz bayramınız mübarək olsun demək istəyirəm. Çox sağ olun. Çox sağ olun.